Türkiye'nin ülkemizdeki səfirliyində 15 yıl kompozisiyasına təqdimat keçirilib. Bölge TV haber verir ki, kompozisiyanın müəllifi bəstəkar Sevinç Tofiq kızıdır. Əsərə klip də çəkilib. Ekran işi Türkiyədə 15 yıl hərbi çevrilişə cəhd gecəsinin birinliyinə həsr olunub. Təqdimat mərasimində Türkiyənin ölkəmizdəki səfiri Erkan Özaral, həyat yoldaşı Məltəm Özaral, mətbuat katibi Hamid Karadeniz, mədəniyyət və turizm müşaviri İrfan Çiftçi və başqaları iştirak ediblər. İlahə Rahib kızı Bölge TV.